Bakıda intihara cəhdin qarşısı alınıb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Nazirliyin 112 qaynar telefon xəttinə daxil olan məlumata əsasən, Bakı şəhərinin Yasamal rayonunda bir nəfər 5 mərtəbəli yaşayış binasının damına çıxaraq intihar etmək istəyini nümayiş etdirib. Xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Vətəndaşla aparılan psixoloji söhbətlər nəticəsində o, özünə qəsd etmək fikrindən daşınıb.